Xəbər verdiyimiz kimi ötən gün Kür çayının Neftçala rayonu ərazisindən keçən hissəsində Beşdəli kənd sakinləri, ikisi qardaş olmaqla 3 yeniyetmə batıb. Belə ki, 18 yaşlı Elşənlə 16 yaşlı siyasət qardaşdır. Elşən Əhmədov orta məktəbi bu il bitirib, 3 gün əvvəl məzun olmuşdu. Çayda boğulan digər şəxs, Teymur Məlikov isə Dövlət Sərhəd Xidmətinin kursantıdır. Məlumat üçün onu da qeyd edək ki, hər 3 yeniyetmənin cəsədi sudan çıxarılaraq ailələrinə təhvil verilib.